Bölgə müxbiri Zülfü Təmansov son günlər ateşkəsin intensiv pozulduğu Qazax rayonunun Məzəm kəndi ərazisindədir. Vəziyyətin xüsusilə gərgin olduğu bu istiqamətdə vəziyyət barədə ətraflı məlumatı ondan öyrənəcəyik. Natavan, mən hal-hazırda operator Musaqanla birgə ön cəbhədə Qazax rayonunun Məzəm kəndindəyəm və bildirmək istəyirəm ki, burada hal-hazırda sakitçilikdir. Bir neçə gün bundan qabaq Ermənistan silahlı qüvvələri bu kəndi, Məzəm kəndini, eyni zamanda Quşçu Ayrım kəndini və Qazax rayonunun digər sərhəd yanı, sərhədə çox yaxın olan, cəbhəyə çox yaxın olan kəndlərini atəşə tutublar. Atəşkəsin pozulması nəticəsində insan tələfatı qeydə alınmasa da bildirmək istəyirəm ki, kənddə iyaşı obyektlərinə, eyni zamanda insanların evlərinə ciddi ziyan dəyib. Günorta saatlarından axşam saatlarına qədər kəndlərdə olduq, çəkilişlər apardıq və müşahidələr onu göstərir ki, güllə izləri hər yerdə var. Buna baxmayaraq kənd sakinləri heç də qorxu içində deyillər. Atəşkəsin pozulmasından narahat olsalar da onlar evlərini tərk etməyiblər və Azərbaycan silahlı qüvvələri qarşı tərəfin açdığı atəşi, cavab atəşi ilə susdura bilib. Eyni zamanda biz bugün səngərlərdə də olduq, bir neçə səngərdə olduq. Postlardan qarşı tərəfi müşahidə elədik, sakitçilikdir. Və bildirmək istəyirəm ki, Azərbaycan hərbiçiləri də səngərdə ayıq sayıqdılar. Bununla bağlı daha geniş materialı isə sabahki buraxılışlarımıza efirə təqdim etməyə çalışacağıq.